Hoş gördü her birimizi. Oyun hakkında belə deyərdim ki, oyuna çox ciddi hazırlaşmışdıq. Mən deyərdim ki, komandamızda çox konsentrasiyalı idi bu oyuna. Və məhz bu oyuna qələbə üçün çıxmışdıq, qələbə qazanmaq istəyirdik. Amma belə rəqiblər elə rəqiblərdir ki, bu səviyyədə olan rəqiblər xırda belə səhvləri bağışlamırlar. Belə rəqiblərlə əlbəttə istər-istəməz məcbur eləyirlər xırda səhvlər edək. Amma daha diqqətli, daha konsentrasiyalı oynamaq lazımdır. Komandamız düzdür, meydanda çox əzimkarlıq göstərdilər. Qələbə qazanmaq üçün çox əziyyət çəkdilər. Amma sonda belə oyunlarda xırda səhvlər belə etməməlisən. Hansı komanda səhv edəcəksə, o komanda məğlub olacaq. Və mən deyərdim ki, nəinki xırda səhvlər və etdiyimiz kobud səhvlər məğlubiyyətə çatdırdı. Belə deyim, artıq qarşıya baxacaq, qarşıdakı oyunlarımız var. Konsentrasiyamızı qarşıdakı oyunlara yönəldib, bu oyunlara hazırlaşacaq. Bəli. Mən deyərdim ki, Kənan bəy, deyərdim ki, planımız, əlbəttə ki, bilirdik rəqibin orta xətti çox güclüdür. Və onlara daha yığcam oynamaq, rəqibin səhvlərindən istifadə edib əks hücumlar qurmaq idi. Mən deyərdim ki, birinci hissədə bir-iki əks hücumumuz oldu ki, hansı ki, ondan istifadə edə bilərdik. Və fikir verdinizsə, ortada təhlükəli oyunçuları olan orta xətt təhlükəli oyunçuları var idi və o oyunçular tam istədiyi kimi özləri komfortunu hiss eləmirdi. Daha kompakt oynayırdıq. Və ikinci hissədə artıq hesabda geri düşəndən sonra yenə də mən inanırdım komandama ki, yenə də biz şans tapacaq qol vurmağa. Amma bir daha söyləyirəm, mən düşünmürəm ki, o qurduğumuz plan, mən düşünürəm ki, qurduğumuz plan o idi ki, rəqibin rahat oynamasına imkan verməmək. Əks hücumlar idi ki, onlardan biri birinci hissədə qol ola bilərdi, amma olmadı. Belə deyərdim, sadəcə gətirib məğlubiyyətimizə çatdıran qobud səhvlər, hansı ki, uşaq səhvləri. Məsələn, bu səviyyədə, Neftçi səviyyəsində olan oyunçular belə uşaq səhvləri etməməlidirlər. O səhvlər məqlubiyyətə gətirdi. Amma ümumən planımız, mən deyərdim ki, pis də getmirdi. İlk dəqiqələrdə bəli, həyəcan olur bəzi futbolçularda. Ondan sonra komandamız, belə deyim, oyunu daha uyğunlaşıb, kontrol da etməyə başlayırdılar. Amma ikinci hissədə qol vurduqdan sonra dərhal ikinci qolu buraxmaq üzücüdür. Yenə deyirəm, belə komandalar o səhvləri buraxmırlar. Bəli, mən belə deyim, ona nə tapşırıq verilmişdirsə, çalışdı ki, maksimum yerinə yetirsin. Belə deyim, imkanı da var idi ki, qol imkanı deyəndə ki, bir fürsət düşdü əlinə ki, ondan istifadə eləməli idi, əksinə ötürmə verdi samana və ona mənə bildirdim ki, orada özün də girə bilərdin. Sadəcə gördüm ki, açıqdır və pas verim daha yaxşı mövqəyədə olan oyuncuya. Amma düşünürəm ki, daha bizə uyğunlaşıb, qarşıda daha yaxşı oyun göstərəcəkdir. Səlahət zədəli idi. Bilirsiniz ki, Səlahət heç 18-likdə yox idi. Artıq Səlahət bir həftədir bizimlə, komanda ilə məşq etmir, individual məşq edir. Səlahətin dirsəyində problem var və inşallah ki, yaxın günlərdə müalicə edib tap komandaya qoşulacaqdır. Başqa sual var? Bəli, Manroz artıq uzun müddətdir bizimlə. Deyərdim ki, son oyundan sonra, Sumqayıt oyunundan sonra, Sumqayıt oyununda da Manroz, siz özü də gördünüz ki, əsas heyətdə yer almamışdı. Sonradan meydana çıxdı, çünki zədəli idi. Və
iğneyle deyirdim, hemen oyuna da çıkmıştı. Artık o oyundan sonra karar verdik ki, Manros tam müalicə olunmalıdır. Ve bizle bu hafta hiç məşq eləməmişdi Manros, çünkü zədəli idi. İndi zədəsi artık belə deyim, normallaşır. Həkimlerin dediğine göre, karşıdaki günlerde artık Manros bize koşulacaktır. Razıyam sizinle. Tam razıyam sizinle. Biz siz necə yani səhvlər deyirəm. Qarşı keçmiş oyunlarda komandamız taktiki planda, yani müdafiəçilərə yaraşmayan səhvlər eləyirdilər. Biz bunu araşdırdıqdan sonra artık bu oyuna daha dikkatli oynamağı tapşırmışdıq futbolçulara. Ama məsələm də arxada top qapçıda olarkən və yaxud müdafiəçidə olarkən biz bilirdik və futbolçuları da tapşırmışdıq ki, Galatasaray komandası Avropada, dünyada ən yaxşı pressing edən bir komandadır. Bu komandanın pressinginə düşməmək üçün sadə oynamaq lazımdır. Və həmən epizodda, məsələn, Agil Məmmədov və yaxud Emin Mahmudov topu sadə oynama və yaxud da topu öncədən qoyub uzun topla başlamaq lazım idi. Amma mən başa düşürəm ki, futbolçularımız daha yaxşı oynayıp, yani topu daha çox kontrol edib, hücum etmək istəyirlər. Amma bir daha söyləyirəm, belə komandalara qarşı, o qədər dəqiq oynamalısan ki, topu o qədər dəqiq kontrol eləməlisən ki, top əgər sənin əyağından bir metr açıqoq verirsə, artıq o rəqibin topu olacaq. Çünki fikir verirdinizsə, bütün oyuncuları meydan ərzində bizə çox yaxın və bizim səhvlərimizi gözləyirdilər. O səhvləri biz etməməliydik, əgər biz qalib gəlmək istəyiriksə. Amma yenə də deyirəm sizə, səhvləri də məcbur eləyən rəqibin keyfiyyəti, rəqibin səviyyəsi. Bunlar məcbur eləyir ki, belə səhvlər eləyir. Ceyhun müəllim, düz deyirsiniz ki, keçmiş oyunlarda motivasiya görünmürdü. Mən məsələn, Şkupi ilə oyunda komanda motivasiyalıydı. Sadəcə uşaq demirəm, kobud müdafiədə səhvlər edirdik. Yaxud top ötürmələrində və yaxud pozisyonlu oyunlarda. Artıq bu oyunda özünüz də gördünüz ki, əvvəlki oyunlarda etdiyimiz səhvləri bu oyunda etmədi. Sadəcə yenə də top ötürməsində xırda səhvlər etdik. Qarşıdakı əlbəttə ki, oyunlarda komandamız daha yaxşı oynamalıdır. Daha yaxşı hazırlaşıb, qarşıda artıq bizi Qarabağlı oyun gözləyir, çətin oyun gözləyir. Bütün fikrimizi, diqqətimizi bu oyuna yönəldib və bu oyunda yenə də deyirəm, komandamız meydana qalib gəlmək üçün çıxacaqdır. Buyur. Vallahi yani mən Laval'ın komandamıza gelmemişten önce de onun keyfiyyətlerini bilirdim. Nəinki Laval'ın, Sabir'in de, Tolisson'un da, Renner'in de. Sadece emin olun ki bir balaca futbolcular komandaya uygunlaşmalıdırlar. Laval çok keyfiyyətli bir futbolcudur. Laval'ın fərdi keyfiyyətləri çox yaxşıdır. Eləcə də Tolisson'un fərdi keyfiyyətləri çox yaxşıdır. Sadəcə zaman, biraz zaman lazımdır ki, bu futbolçular komandaya tam uyğunlaşıb öz fərdi keyfiyyətlərini çox rahat göstərə bilsinlər. Və zamanla həm Sabir, həm Yusuf, həm Renner və digər futbolçularımız, biz unutmayaq ki, biz uzun müddət futbol oynamadıq. Pandemiya bütün komandalarla beraber bize de çok büyük təsir etdi. Ve oyundan oyuna komandamız daha yaxşı olacak. Önemli olan pozisyonlu səhvləri etmemek, daha dikkatli olmak ki, o texniki səhvləri etmemek ve psixoloji cəhətdən de çalışacak ki, komandamız karşıdakı oyunlara hazır olsunlar.
Yox, individual məsələn irəlidə axı məcburdur. Məsələn, wingerlərimiz, hücumçularımız birə-bir qaldığı hep. Məsələn, eşitmədim. Emin Mahmudov. Emin Mahmudov əlbəttə ki bizdə oyun qurucusu kimi individual arxada Emin dribling etmir, ancaq oyunu qurur, topla qurur. Bəli, o tapşırığı biz vermişdik ki, qapının ağzında deyil. Artıq ikinci zonada Emin bir oyun qurucusu kimi hücumları qurmalıdır və qururdu da. Sadəcə Eminə və bütün komandaya tapşırılmışdı ki, qapımıza yaxın yerdə oyun quracaq, amma risksiz. Rəqib nə qədər bizə imkan verəcək. Amma yenə deyirəm, belə bir komandaya qarşı oynayırdıq ki, özünüz də çox yaxşı bilirsiniz. Çox keyfiyyətli futbolçulardan ibarət. Dünyada top səviyyədə olan bir komandaya, top səviyyədə olan bir futbolçulara qarşı oynayırdıq. Bu futbolçular xırda səhvləri bağışlamırlar. Qaldı ki, beləncə kobud səhvləri desən, arxada qapıya yaxın bir mövqeydə. Bağışlanılmır belə səhvlər. Eşitmədim. Oyunda ikinci hücumçu nəyə görə buraxmadım? Çünki belə deyim, Sabiri oyuna salmışdım. Artıq belə deyim, Prince çox yorulmuşdu və Prince'in unutmayaq ki, həm də ikinci sarısı var idi və rəqib üzr istəyirəm, bir sarısı var idi, ikinci sarı almaq riski var idi. Həm də böyük problem onda o idi ki, artıq yorulmuşdu. Yəni Prince yorulğun halda qaldığı zaman biz bir oyunçunu meydanda itirə bilərdik. Sadəcə daha gümrah olan Mir Abdullah'ını buraxdıq ki, hücum xəttimizdə daha sürətli olaq, daha gümrah olaq. Prinsin, yenə deyirəm, sarısı var idi və yorulmuşdu.